Hər vaxtınız xeyirli olsun. Kupçalı belə bir 2 ailəli 6 otağa yararlı həyət ev çəkib sizlərə təqdim eləyirəm. Mərtəbələr arası monolit betondur. Belə bir həyətyanı sahəyə malikdir. Sot yarımda inşa olunub. Tez bazar təqdimat eləyəcəm. Təmizlik işlərinə ehtiyac var və təmir işləri yekunlaşmaq üzrədir. Açıqlayacağım qiymətə bütün təmir işləri daxildir. Döşəməni istipol eləyirsiniz. Yuxarıdakı təmir olunmuş mərtəbəni, təmir olunacaq mərtəbənin proyektini bura otuzdurursunuz. Evdə 6 otaq, 2 hamam tualet, 2 mətbəx çıxır, hörmətli izləyicilər. 2 ailə tam sərbəst şəkildə yaşaya bilər. Həyətyanı sahədə bu hissəyə də 2 maşın daxil ola bilər və geniş bir məhəllənin kənarındadır. Qiyməti 76 min manatdan təklif olunur. Belə bir çöl görünüşə sahibdir. Pilləkən də betonla yığılıb. Gəlin də evin daxilindən sizi tanış eləyim. Dörd tərəfdən cüt kubiklə inşa olunub. Mərtəbənin yekunda da beton kəmər atılıb. Tam yaşayışlı ərazidə, ünvan Masazır, 6 nömrəli məktəbin sol tərəfi, metroya gedən 569 nömrəli marşrut yolunun 100 metrlik idi. Görürsünüz, mərtəbələr arası monolit betondur. Qapılar da laminat da divar kağızları, hər biri qeyd etdiyim məbləğə daxildir. Divar kağızları da alınıb, yüksək keyfiyyətlə, gözəl zövqlə təmir olunacaq bu ev. Belə bir təklif yoxdur hazırda bu ərazidə. Onun üçün sizə indidən çəkib təqdim eləyirəm ki, fürsətdən istifadə eləyin. Bura yataq otaqlarından biri. Bura növbəti yataq otağı. Kürsülü 3 otaqlı evlərin qiymətinə təklif olunur, hörmətli izləyicilər. Bura isə evin qonaq otağıdır. Qiyməti 76 mindir, nömrəm 077 744 36 33. Tam təmirli formada 76 min manatdır. Kupçalıdır. Qiymətdə endirim olunacaq. Sağ olun, hələlik.